Salamu aleikum, xoş gəlmisiz. Dəyərliz dəcərimiz bu gün sizlərə Masazal qəsəbəsində tam hazır, yəni gir yaşa gözəl bir yerimizi göstərəcəm. Gördüyünüz kimi həqiqətə ilk növbədə bax belə bir göstərəm. Gözəl tardağı var. Yəni rahat şəraitdə ayağınızda oturursunuz orada. Mangal görürsüz, bax burada qəşəng istirahət edirsiniz. Dəyərliz dəcərimiz həyətinin sayəsində Yəni ağad üçün yer də fikirləşib. Ev sahibi evdə, yəni bir müddətdir ki, yaşayır. S, yəni öz yaşayışı üçün inşa etdiyi bir evdir, dəyəriliz deyəcəyimiz. Həyətində e, su bulağı və bunu da bilərəm ki, evimiz, dəyəriliz deyəcəyimiz, o qapının bağının ki, rahat sizə təqdimat edə biləyəcək, dəyəriliz deyəcəyimiz, yəni yol qırağına yaxın yerlərdə. Yəni yol qırağına yaxındır. Yəni, yaxındır. Bax, görürsünüz, burada həyətdə mətbəx mebelidir, yəni yenidir, az istifadə olunub. Ə, və dəyərliz dəyərlərimiz bunu da bildirim ki evimiz töldən iki mərtəbəyə görməsəniz baxmayaraq 3 mərtəbədən ibarətdir. Ə, və hündürlüz zəmindir. Yəni gəlin hündürlüz Siz zəminsin sizə göstəreyim baxın. Deməli dəyərliz dəyərlərimiz gördüyünüz kimi aşağı istəsi, üzərim istəsi bu formadadır. Yəni cəhazətdə buranı ə, ev kimi yox, yəni gündəlik əşyalarınızı yığmaq üçün və ya hətta buranı bir yataq qoyub, bir yataq zalı eləmək olar, 20 otaq eləmək olar. Yəni bu şəraitlər üçün çox hər yerlidir. Və baxın burda da belə bir növbətli otağımızdır. Hansı ki, burda biraz banka balon yığılıb. Deməli, Deməli, Dəyərliz izləyicilərimiz, evimizin qonaq otağındayıq. Gördüyünüz kimi, yəni az istifadə olunmuş divan, az istifadə olunmuş qonaq otağı dəsti, yəni hamısı kondisionerlər, yəni bax göstərən ordadır, yeni kondisionerlər, tülçuraq, yəni hamısı də gördüyünüz bütün əşyalar evin tərkində qalacaq. Və gördüyünüz kimi burada müştərlər üçün çay dəstəhə hazırlıq, yəni müştərilər gələndə rahat şəkildə yəni, oturmaq. Bax burada gördüyünüz kimi dəyərliz izləyicilərimiz, potekalamız yenidir ə televizor yenidir. 1-ci mərtəbədə baxın burda sizə göstərirəm və giriş qapılarını görürsüz, yəni bahalı qapılardan istifadə olunub. Bax, belə bir mətbəxidir, dəyəriniz deyəcəyimiz. Mətbəx mebeli yəni hazırdır, yəni işlək vəziyyətdədir. Evimiz sıfır, yəni ev sahibi evi sıfır öz yaşama məqsədi üçün tikib. Yəni hal-hazırda ailə tərkibi çox olduğuna görə ev satılır. Yəni evin belə başqa satılma problemi yoxdur. On dərazə ilə çatdırım. Yəni bir çox aldılarımızın çox maraqlı bir suallardan biridir. Burda sanitari qovşağıdır, gördüyünüz kimi tam təchizat. Dəyəriz deyəcəm, Qalxaq evin ikinci mərtəbəsinə. Qalxaq ikinci mərtəbəyə. Yəni evdə gördüyünüz bütün əşyalar qalacaqdır. Bütün əşyalar. Qonaq otağında olan bütün, yəni qonaq dəsti, e, soy e, kondisioner, televizor hamısı qalacaq. Gəlin yuxarı. Yuxarıda olan Otaqları sizə göstərək, dəyərli izləyicilərimiz. Deməli, bax bu, burada ikinci mərtəbədə gözəl e, kontsinerimizdir. Yenidir, hələ yəni istifadə olunmayıb. Deməli, buradan balkon hissəsidir. Yəni navəs yığılıb, tardaq yığılıb, gördüyünüz kimi. <laughs> Evimizdə 24 saat internet xətti, tam yəni sürətli şəxsi internetimiz də var. Burda gəlin oğlan şahisə də tutulmuş yataq otağıdır. Və bu burada olan bütün e, yataq dəstləri, bütün mebellər hamısı təzədir. Yəni istifadə olunmayıb, az istifadə olunub, daha doğrusu. <laughs> və baxın, burada e, belə bir növbətə tağdır. Yataq otağı necə də tutulub, gördüyünüz kimi. E, və dəyərliz dəyərimiz, sonda uşaq otağıdır. Bu məscin yataq otağımız. Bax bu formada gözəl bir yataq otağıdır. Və ikinci mərtəbədə də baxın belə bir, -bir. sanitar otaq uşağıdır. Dəyərlis deyincə də, bax bu gözəl evimizin qiyməti 10 min manat endirilib. Qiymət 155 min manata hal-hazırda yəni satışdadır. Real alıcıdan razılaşmaq mümkündür və bütün hamsı, yəni gördüyünüz bütün əşyalar da içində qalacaq. Evimiz paket qutçaldır, marşrut dayanacağına yaxındır və masazlı dairəsinə yaxın bir yerdə yerləşir. İzə düz təşəkkürlər, kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.